Azərbaycanda tətbiq olunan birdəfəlik müavinətlərdən biri də cəza çəkməkdən azad olunmuş tibbi və sosial yardıma ehtiyacı olan şəxslərə ödənişin verilməsidir. Bu müavinətin qanunla tətbiq edilməsinə baxmayaraq, monitorinqlər göstərir ki, bu ödənişlərdən istifadə edənlərin sayı çox deyil. Halbuki, bu cəza çəkmədən azad olunan vətəndaşlar üçün müavinət almaq üçün vacib imkandır. RTV xəbər verir ki, bunu Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vüqar Bayramov sosial şəbəkə platformasındakı hesabında yazıb. O qeyd edib ki, müavinət cəza çəkməkdən azad olunmuş tibbi və sosial yardıma ehtiyacı olan şəxslərə verilir. Bu zaman qanunvericilikdə müəyyən olunmuş əsaslarla müəyyən müddətdə azadlıqdan məhrum etmə və ömürlük azadlıqdan məhrum etmə növündə cəzaları çəkməkdən azad olunmuş şəxslərə penitensiar müəssisələri tərəfindən verilən arayış təqdim olunmaqdan ödəniş həyata keçirilir. Müavinət məbləği minimum aylıq əmək haqqının 4 misli məbləğindədir, yəni həmin şəxslərə 1380 manat ödəniş edilir. Müraciət isə kifayət qədər sadədir. Müraciət edən şəxsin şəxsiyyət vəsiqəsinin surəti, cəza çəkməkdən azad olunma barədə cəza çəkmə müəssisəsinin arayışı və məhkəmənin bəraət verici əsaslarla şəxsin cinayət məsuliyyətindən və ya cəzasının qalan hissəsinin çəkməkdən azad edilməsi barədə qərarı təqdim olunmaqdan müavinətin alınmasını rəsmiləşdirmək mümkündür. Müavinətin təyin olunması barədə müraciətə qeydə alındığı gündən ən gecə 10 gün müddət ətində baxılır və müvafiq qərar qəbul olunur. Müavinətin təyin olunmasından imtina olunması barədə qərar qəbul olunduqda 5 gün müddətində imtinanın səbəbləri göstərilməklə müraciət edən şəxsə rəsmi məlumat verilir. Bu hüququ olan amma əvvəl müraciət eləməyən şəxslər üçün də ödəniş almaq imkanı yaradılır. Belə ki, sosial müavinətlər onu almaq üçün hüququ olduğu təqdirdə ən çoxu müraciət edildiyi tarixdən əvvəlki 3 il üçün ödənilir. Yəni vətəndaş cəza çəkməkdən son 3 ildə azad olunubsa və müraciət eləməyibsə, o halda indi də bu ödənişi almaq hüququna malikdir deyə Vüqar Bayramov əlavə edib.